dəri dostlar, hər birinizi xoş gördük. Bu gün sizə 11 may 2021-ci ilin astroloji proqnozlarını söyləyəcəm. Hər kəsin tuttuq oruslar qəbul olsun. Ə, namazlar qəbul olsun. Allah hidayət versin, güc versin, qudrat versin ki, bax bu bayrama doğru şövqlə gələcüz də əldən düşmüş ərəfələr olur bu ərəfələr. Amma yenə də ə, Ramazana, Ramazan və o gözəl bayramına ə, belə deyim, bir gözəl bir misyanın tamamlanması prosesinin sonuna çatmaq, Allah hər birimizə qismət eləsin. Hər halda əsas ə, əsas günləri keçirmişik. Az qalıb, 2 gün qalıb. İnşallah bu arada xüsusi çıxışımız da olar. Və ə, günün astroloji proqnozlarını sizlərə təqdim etməkdir. 11 may 2021-ci il. Qoç bürcü. Maraqlı adamlarla görüşləriniz mümkündür. Belə məqamlarda kimisə əleyhinə danışmaqdansa öz söhbət və davranışlarınızla rəğbət qazanmağa çalışın. Riskdən uzaq olun. Buğa bürcü. Bu gün iştirakçı olduğunuz əksər proseslər sizə xeyir verəcək. Mövcud reallığa obyektiv qiymət verin, kənar təsirlərə uymayın, qətiyən gölücü və ya falçı yanına da getməyin. Əkizlər bürcü. İş və fəaliyyətlə bağlı yeniliklər yolunuzu gözləyir. Bunun üçün bəzi mühüm şəxslərlə görüşməyiniz vacibdir. Çatıncılardan qorxmayın. Ən azından görək ki, artıq öz dövranınız yetişməkdədir, yəni artıq ıı, yəni planetar quruluş sizin xeyrinizə cəryan eləməkdədir. Xərçəng bürcü. Riskli hadisələrlə üzləşmə ehtimalınız böyükdür. Nəticənin sizə xeyir verməsini istəyirsinizsə, təcrübəli adamlarla məsləhətləşin ammdonca onları sizə lazımi dəstəyi verəcək. Şir bürcü. Əsas diqqətinizin fəaliyyətə yönəldin. Yalnız bu halda qarşıya qoyduğunuz məqsədlərə nail ola bilərsiniz. Həmkarlarınızla eləcə də doğmalarınızla münasibətdə acıdil olmayın. Qız bürcü maddi durumunuzu yaxşılaşdırmaq istiqamətində şansınız var. Əboun üçün maksimum bəhrələnməyə, yəni bununla əlaqəli maksimum bəhrələnməyə e, həyatınızda və ya fəaliyyətinizə ortaq qoymağa çalışmalısınız. Əvvəlcədən nəzərdə tutmadığınız məsələlərə isə baş qoşmayın. Sevgidə uğurlarınız gözlənilir, xüsusən də münasibətlərin düzəlməsi istiqamətində. Tərəzi bürcü. Sevindirici hadisələr, təzə xəbərlər yolunuzu gözləyir. Ola bilsin ki, gözlənilməz səfərə də çıxasınız. Amma pul və sənədləşdirmə işlərilə bağlı bütün planlarınızı təxirə salın. Aqrab burcu. Ulduzların düzümü yalnız maliyyə məsələlərində müəyyən uğurlara gələnəcəyinizdən xəbər verir. Yalnız maliyyə məsələlərində digər işlərdə isə gərginlik hökm sürə bilər. Cəhətinizdə də xüsusi diqqət ayırın. Oğda burcu. Əsas planlarınızı iş vaxtına təyin edin. İş vaxtı deyəndə yəni saat tutaq ki 10-dan 5-ə qədər, 6-ya qədər, yaxda 9-da, yəni iş vaxtı deyəndə ondan ıı, o nəzərdə tutulur. Yəni iş günü olmaya da bilər, amma saat deyəndə o nəzərdə tutulur. Çünki axşam saat 18-dən sonra, yəni axşam 6-dan sonra sinirlərinizin gəlməsi işlərinizə mane ola bilər. Nahar ərəfəsində gözləmədiyiniz istiqamətdən sevinə bilərsiniz. Yəni 6-ya qədər hamsını həll eləyin dir. Oğlaq bürcü. Dəhminə saat 14-ə -də qədər, yəni günorta saat 2-yə qədər passiv ərafə yaşayacaqsınız. Həmkar, həmkar və rəhbərlərinizlə mübahisələrə cəlb oluna bilərsiniz. Sonrakı müddətdə isə, yəni saat 2-dən sonrakı müddətdə isə hər şey normal normal tərzdə cərayan edəcək. Su tökən bürcü. Şəxsi işlərinizdə əsaslı dönüş yaratmaq istəyirsinizsə, çoxdan bəri nəzərdə tutduğunuz şəxslərlə görüşləri reallaşdırın. Digər istiləri təqirə salmaq da olar. Riskdən qorxmayın. Balıqlar bürcü. Artıq son günlər qlobal problemlərinizin həlli yolları aydınlaşmağa başlayıb. Bunu sürətləndirmək üçün ətrafınızda etibarlı insanlar olmalıdır. Axşam ayağınız səhətinizi qoruyun. Məndən bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın. Ki tanrı ulduzlardan daha yüksəkdə durur.